Bu dəfə də bir ailənin iki xanımı üz-üzə gələcək. Gəlinim hələ tezdir onun üçün qalib olmağa. Bir-birinə qarşı səslənən ittihamlar. Qaynana qaynanadır da. Yəni gəlini öz qızı kimi istəmir. Çox tənbəlliyi var. Qanım olmasaydı biz nə edərdik bilmirəm. Mübahisələr və mətbəxtdə baş verən şok hadisə. Mənə hambalam, gəl yığışdır da kömək elə mənə. Bunu mən məcbur oldum. Evin xanımı adını bu dəfə kim qazanacaq? Evin xanımı mən olacaq. Həftənin şənbə və bazar günləri saat 14-də Evin Xanımı reality show-su Xəzərdə.